Hərkəsə salam. Dövlət İmtahan Mərkəzinin 10-cu sinif sinif testlərindən triqonometrik tənliklər bölməsinin suallarına baxacağıq. Suallara başlamamışdan öncə hər kəsi Dünya Azərbaycanlılar Həmrəliyi günü və yeni il münasibətilə təbrik edirəm. Hər kəsə yeni ildə bol-bol uğurlar arzu edirəm. Gəlin başlayaq. Birinci sualda deyir, sinus x bərabərdir, kök altta 2 bölək 2 tənliyinin ən kiçik müsbət tənliyini tapın. Buradan təbii ki, x bərabərdir, pi böl 4-dür. İkinci sualda 2 kosinus x üstə gəl kök altta 3 bərabər 0 tənliyini həll edin. Buradan kök altta 3-ü sağ tərəfə keçirsək, kosinus x bərabərdir, mənfi kök altta 3 bölü 2 olar. Bu da x bərabərdir, plus minus arkosinus mənfi kök altta 3 bölü 2 üstə gəl 2 pn-dir. Biz bilirik ki, arkosinus mənfi x-də olur pi minus arkosinus x. Ona görə də bu yazılır, deməli, pi çıxaq, pi bölək 6 üstə gəl 2 pn, o da plus minus 5 pi bölək 6 üstə gələk 2 pn. Üçüncü sualda sinus 5x kosinus 3x çıxaq kosinus 5x sinus 3x bərabərdir 2-də 1 tənliyini həll eləmək lazımdır. Bu deməli sinus alfa çıxaq sinus betadır toplama düsturlarına görə. Olur sinus 5x çıxaq 3x bərabərdir 2-də 1. Buradan sinus 2x 2-də 1-ə bərabərdir. 2x də bərabərdir -1 üstü n arc sinus 2-də 1 üstə gələk pn. Hər tərəfdən deməli olur deməli bu 2x bərabər mənfi 1 üstü n pi bölü 6 üstə gəl pn, arc sinus 2-də 1-in qiyməti. Hər tərəfi də 2-yə bölsək, mənfi 1 üstü n pi bölü 12 üstə gələk pn. Sonra 4-cü sual, kotangens 2x minus pi bölü 4 bərabərdir mənfi 1 tənliyini həll eləmək lazımdır. Mən bunu yazmışam ki, bunu belə yazmaq olar da, tangens 90 üstə gələk 2x minus pi bölü 4. Bu elə mənə şeyləyəndə bu mənfi kotangens bunu verir. Bu da mənfiyə böləndə deməli mənfi 1 olacaq. Mən ona görə bunu 1 yazmışam. Buradan da tangens 2x plus 45 bərabərdir 1-dir. 2x plus 45 bərabərdir pi bölü 4 üstə gəl pi k. Bu 45 ilə pi bölü 4 eyni şeydir. Bunlar islah olunsa x bərabərdir pi k olar. 5-ci sualda 2 sinus kvadratı x üstə gəl kosinus x üstə gəl 1 tənliyini həll eləmək lazımdır. Mən burada sinus kvadratı x-in yerinə 1 çıxaq kosinus kvadratı x yazmışam. Sonra mötərizəni açıb sadələşdirəndə belə bir tənliy alınır. Buradan kosinus x-ə bir t demişəm. Onda kvadrat tənliyi alıram. T bir dəfə mənfi 1, bir də t bərabərdir 1,5. Kosinus x bərabərdir t deyibdiyimizə görə indi gətirək t-nin yerinə mənfi 1, bir də 1,5 yazaq. Buradan kosinus x bərabərdir mənfi 1-ə, x də bərabərdir pi üstə gələk 2 pn. Kosinus x də bərabərdir 1,5. Təbii ki, biz bilirik, kosinus mənfi 1 ilə 1 intervalları arasında qiymətlər alır. Ona görə də bu tənliyin həlli yoxdur, yəni boş çoxluqdur. 6-cı sual, sinus 3x, sinus 5x bərabər sinus x, sinus 7x tənliyini həll eləmək lazımdır. Mən buradan bunu açmışam, bu 2-də 1 kosinus x çıxaq, deməli, hasilin cəmə çevrilməsinə görə. Buna bərabərdir. Deməli, bu da 2-də 1 buna. Buradan hər tərəfi 2-yə bölsəm, 2-də 1-ə bölsəm, daha doğrusu 2-də 1-lər gedər. Buradan həmsinin kosinus 8x-dən bu kosinus 8x də gedir. Olur, kosinus 2x bərabərdir kosinus 6x-ə. Bunu bu tərəfə gətirmişəm, 0-a bərabər eləmişəm. Bunu da yenə cəmin hasilə çevrilməsi düsturuna görə bu 2 sinus 2x sinus 4x-dir. Burada da hər birini deməli ayrı-ayrılıqda 0-a bərabər eləyirəm. Buradan bir dəfə x tapıram pn bölək 2, bir dəfə də pn bölək 4. Deməli, burada 2 kökümüz var. Tənliyin kökü, yəni belə olan halda bu hər 2 kökə əbov tapsaq, elə bir ki, pi bölü 2 ilə pi bölü 4-ə, burada əbov olur pi bölü 4. Yəni, onsuz da elə bir ki, bu pi, pn bölü 2-nin içində bu var da, onsuz da. Ona görə də cavab pn bölək 4-dür. 7-ci sual sinus kvadratı x çıxaq 2 sinus x kosinus x bərabərdir 3 kosinus kvadratı x tənliyinə baxsaq. Burada hər tərəfi kosinus x-ə bölsəm, alaram tangens kvadratı x çıxaq 2 tangens x çıxaq 3. Bu 3 gətmişəm bu yana təbii ki. Buradan tangens x-ə t desəm, kvadrat tənliyi alıram. Bir dəfə 3, bir dəfə mənfi 1. İndi t-nin qiymətlərini yerinə yazaq. Tangens x bərabərdir deməli 3-ə. Buradan da x bərabərdir arc tangens 3 üstə gələk pn. Mənfi 1-də olanda mənfi pi bölü 4 üstə gələk pn. 8. A-nın hansı ən kiçik qiymətində deyir sinus 4x bərabərdir. A minus 5 bərabərliyi mümkündür. Təbii ki, A bərabər 4 olanda bu mənfi 1 olur. Biz də bilirik ki, sinus 1 ilə mənfi 1 arasında qiymətlər alır. Sonra keçsək 9-cu suala. 9-cu sualda deyir ki, deməli, 9-cu sualda kosinus 2x plus 45 çıxaq sinus x plus 60 bərabərdir 0. Tənliyinin 0-360 dərəcə aralığında böyük kökünü tapmaq lazımdır. Mən bu sinus x plus 60-ı yazmışam kosinus 90 çıxaq x plus 60. Bu elə çevirmə düsturuna görə elə buna bərabərdir. Ad dəyişir, işarədə olduğu kimi qalır.
Buradan bu mürtəzəni açsam, bu olar kosinus 30 minus x bərabərdir 0-a. Yenə deməli cəmin hasilə çevrilməsindən düsturları tətbiq eləsəm, yəni 2 sinus alfa üstə gələk beta bölü 2, bu deyək ki, 1 alfadır, bu da betadır, bir də 2 sinus, deməli kosinus alfa üstə gələk, daha doğrusu sinus alfa minus beta bölü 2 vurulsun kosinus alfa plus beta bölüsün 2-yə. Burada sadeləşdirəndə belə bir şey almışam, daha sonra hər birini ayrı-ayrı da 0-a bərabər eləsəm, yəni sinus 3x plus 15 bərabərdir 0, bölü 2 bərabərdir 0. Buradan 3x plus 15 bölü 2 pn-dir. Buradan da 3x plus 15 2 pn. 3x bərabərdir 360, yəni 2 pi 360-dır, minus 15. Buradan da hər tərəfi çöpəsəm, x bərabərdir 120 n minus 5. Eyni qaydanı da burada tətbiq eləsək, burada da cavab alınır, x bərabərdir 105 üstə gələk 360 n. Mənə deyir ki, şərtdə 0, deməli 360 intervalı. Böyük kökünü tapmaq lazımdır. Burada n-ə qiymətlər versək, bu burdan çıxan deməli cavablar bu 0360-ı keçir. Və onda bura baxsaq, burada da n-in yerinə mən 1 qoysam, 2 qoysam, böyük qiymət dediyinə görə n-in yerinə 1, 2 qoyanda, 3 qoyanda ödəyir. 4 qoyanda artıq bu intervaldan çıxır deyə mən n bərabərdir 3 yazsam, bu 360 çıxaq, 5 bərabərdir 355 olar. Deməli, düzgün cavab olur, böyük kök 355 dərəcə. Deməli, sonra, daha doğrusu 355 dərəcə, bəli. Dedi ki, burada artıq keçir daha şeyi. 10. Tənliklər üçün uyğunluğu müəyyən etmək lazımdır. 1. Sinus x bərabərdir k. Mən burada yazmışam b bəndi, yəni k bərabərdir 1 olduqda tənliyimizin kökü var. Bəli. 2. 2-də deməli bu 2-də 1 sinus 2x-dir. Bu k-ya bərabərdir. Burada da d bəndidir. Yəni k bərabərdir 2-də 1 olduqda tənliyin pi 2 pi aralığında həqiqətən kökü var. 3-ə də a yazmışam, yəni kök altında 2 bölü 4 olduqda bu üçüncü tənliyin həlli yoxdur. Niyə? Çünki bunu yerinə qoysaq, burada da kotangens x-in yerinə 1 bölü tangens x yazsaq, bunu hər tərəfin tangens x-ə vursaq, belə bir ifadə alınır. Burada tangens x-ə t desəm, belə kvadrat tənlik, bu kvadrat tənliyin həlli yoxdur. Ona görə də bu şeydə tənliyimizin deməli kökü yoxdur. Deməli, 1a, 1b, 2d, 3a. Bu oldu, deməli, 10-cu sual. Sonra C variantı. C variantında baxsaq suallarımıza, deməli C variantında olur 1. 2 kosinus pi bölü 6 minus x bölü 2 bərabərdir kök altında 3. Mən bunu yazmışam, kosinus x bu cüt funksiyadır. Onsuz da x bölü 2 minus pi bölü 6 kimi yazmaq olar. Buradan x minus pi bölü 6 bərabər plus minus pi bölü 6 plus 2 pi k-dır. Buradan da x bölü 2 plus minus pi bölü 6 üstə gəl pi bölü 6. Hər tərəfi deməli 2-yə vursam, buradan plus minus pi bölü 3 üstə gələk. Pi bölü 3 üstə gəl 4 pi k. Buradan bir dəfə, yəni pi bölü 3-ü müsbət götürüb həll eləmişəm. Alınır 2 pi bölü 3 üstə gəl 4 pi k. Mənfi götürəndə bunlar islah olunur. Cavab qalar 4 pi k. Deməli, həll bir budur, bir də 4 pi k-dır. Sonra 2 sinus 3x vuraq kosinus x çıxaq kosinus 3x sinus x. Bərabərdir kök altında 3 bölə 2-dir. Bu da deməli nədir? Sinus alfa minus beta-dır. Ona uyğun sinus bu 2x-dir. Bu kök altında 3 bölü 2-dir. Buradan da sadələşdirsək, axırda deməli bu qiymət alır pi bölü 3-də, daha sonra hər tərəfi 2-yə bölmüşəm, pi bölü 6 üstə gələk pi-n bölək 2. 3-də sinus 2x, kosinus 2x mənfi 4-də 1-dir, bu 2-də 1 sinus 4x-dir, mənfi 4-də 1-ə bərabərdir. Deməli, buradan da sinus 4-də x bərabər, sinus 4x bərabər, mənfi 4-də 1-i 2-də 1 bölmüşəm, 2-də 1-ə bölmüşəm, alınıb mənfi 2-də 1. Buradan da 4x bərabər mənfi 1 üstü k plus 1 bölək 2-də 1 alır pi bölü 6 üstə gəl pn-də. Hər tərəfə də 4-də böləndə olur pi bölü 24 üstə gəl pn bölək 4. 4-cü sual kosinus kvadrat x minus 8 kosinus x üstə gəl 3 bərabərdə 0-dır. Bu tənliyi həll eləmək lazımdır. Kosinus x-ə t desək, belə bir kvadrat tənliyi alarıq. Bu kvadrat tənlikdə birinci kök olar 1,5, 1-də 2-də 1, 1,5-də təbii ki, bu boş çoxluqdur, yəni həlli yoxdur. Çünki kosinus mənfi 1, 1 intervalında alır. Qiymətləri kosinus x 2-də 1 olanda da cavab plus minus pi bölü 3 üstə gələk 2 pn-dir. 5, 3 tangens kvadratı x üstə gələk 2 tangens x çıx 1 bərabər 0 tənliyi həll eləmək lazımdır. Yenə tangens x-ə t demişəm, kvadrat tənliyi almışam. Bir dəfə mənfi 1, bir dəfə 3-də 1. Mənfi 1 qoyanda kök olur. Mənfi pi bölü 4 üstə gəl pi k, 3-də 1 dolanda olur. Arx tangens 3-də 1 üstə gələk pi k. 6, 2 kosinus kvadratı x üstə gəl kök altı 3 kosinus x bərabər 0 tənliyi. Buradan kosinus x-i ortaq vuruq çıxartmışam, deməli mürtərizə xaricinə, sonra ifadələrin hər birini 0-a bərabər eləmişəm, bir dəfə kosinus x bərabər 0 tənliyinə baxıram, bunun həlli olur pi bölü 2 üstə gəl pi-n.
Burada da 2 cosinus x üstə gəlir kök altı 3 bərabər 0, cosinus x də bərabərdir mənfi kök altı 3 bölü 2. Bunun da həlli olur. Deməli, x bərabərdir plus minus 5 pi bölü 6 üstə gələk 2 pi n. Deməli, 7 sinus kvadratı 4x üstə gəlir cosinus kvadratı 4x sinus 4x-ə bərabərdir. Bunun sol tərəfi mənə 1 verir. Sinus x bərabər 1 tənliyin hələ də pi bölü 2 üstə gəlir 2 pi n-dir. Burada da 4x bərabər pi bölü 2 üstə gəlir 2 pi n olur. Hər tərəfi də 4-ə böləndə pi bölü 8 üstə gələk pi'n bölə 2. 7-ci sual bu qədər. Keçəyin növbəti 8-ci suala. 8-ci sualda cosinus 4x çıxaq, cosinus 8x bərabərdir. 0 tənliyinin 0-90 dərəcə aralığında köklərinin cəmini tapın deməli deyir. Burada birinci bunu bu ifadəni cosinus 4x minus cosinus 8x mən yazmışam mənfi 2 sinus. Deməli, alfa çıxaq beta bölü 2, bir də alfa üstə gəl beta bölü 2 ilə. Bu olacaq, deməli, 2 sinus 2x vuraq sinus 6x bərabərdir 0-a. Buradan da hər birini ayrı-ayrıq da 0-a bərabər eləmişəm. Bu olur, deməli, x bərabərdir pn bölə 2. Buradan da 6x bərabərdir 0 tənliyindən, bu da olur x bərabərdir pn bölə 6. Bizdən deməli istəyir bu 0-90 dərəcə intervalında. Hələ mən burada n-ə qiymətlər versəm bu 0-90 dərəcə intervalına düşmür. Amma buradan burdakına n-ə 1-2-3 qiymət versəm birincidə olar pi bölü 6, ikincidə pi bölü 3, 3 verəndə pi olur. Bu da bu intervala düşmür. Ona görə pi bölü 6 ilə pi bölü 3 bu ikisinin cəmi də mənə verir 90 dərəcəni. Sonra 9 cosinus 3x üstə gəl 15 üstə gəl sinus 2x minus 5 bərabər 0 tənliyinin 0-360 dərəcə aralığında böyük kökünü tapmaq lazımdır. Buradan da sinus 2x minus 5 tənliyinə mən bunu çevirmişəm. Bunu yerinə yazmışam cosinus 90 minus 2x minus 5. Deməli çevirmə düsturuna görə bunu çevirəndə bu alınacaqdır. Onsuz da bərabərdir 0-a. Daha sonra yenə düsturu tətbiq eləmişəm. Almışam belə bir ifadə. Deməli, bir dəfə deməli, bunun toplaması, yəni cosinus alfa üstə gələk beta bölü 2, bir dəfə də cosinus alfa minus beta bölü 2 ilə. Sonra hər birini 0-a bərabər eləmişəm, tapmışam birincidə x bərabər 70 üstə gələk 360k. Bunun da 0-a deməli, bərabər eləyib həll eləyəndə buradan alınır x bərabərdir 52 plus 72k ilə. Burada da bu 0-360 dərəcə burada k-ya qiymətlər versə bu intervalı keçir. Amma burada deməli bu ilə interval içərisində amma k-nın müəyyən qiymətlərində 1 2 3 4 qiymətlərində ödəyir. Amma böyük kök deyir deyə mən k-nı yerinə 4 yazıram cavab olur 340. Sonra 10-cu sual tənliklər üçün uyğunluğu yenə müəyyən etmək lazımdır. 1 sinus kvadratı x üstə gəl kök altda 2 sinus x bərabərdir 0. Buradan sinus x ortaq vuruq çıxartmışam, həll eləmişəm, x bərabərdir pn. Cavab D variantıdır. Çünki 0-2 pi aralığında tənliyin üst kökü var. Niyə? Enə mən deməli 1-2-3 qiymət versəm, bir dəfə 0, bir dəfə pi, bir dəfə də 2 pi olar. Bu D variantı düzgündür. Buradan bu sinus x bərabər 0 idi. Buradan da bu sinus x üstə gəl kök altda 2 bərabər 0. Oradan da sinus x bərabər mənfi kök altda 2 olur. Mənfi kök altda 2 təqribən mənfi 1.4-dür. Ona görə bunun həlli yoxdur. Bu boş çoxluqdur. Sonra 2 tanjens x bərabərdir mənfi 1. Yəni bunu da hər birini 0-a bərabər eləyib deməli həll eləyirəm. Birincidə olur x bərabər mənfi pi bölü 4 üstə gəl pn. Bir də x bərabərdir pi bölü 2 üstə gələk pn. Burada da cavab olur c bəndi. Yəni mənfi pi bölü 4 tənliyin köküdür. Pi bölü 2 amma yox. Çünki pi bölü 2 90 dərəcədir. 90 dərəcədə də tangens təyin olunmuyub. Ona görə də bu şey olmur. Elə bir həll götürülmür. Bu pi bölü 2 tənliyin köküdür deyə salmır o. Deməli, bu kənar kök olduğuna görə cavab yalnız C. 3-də də bu 2 sinus x, cosinus x, bu sinus 2x-in açılışıdır. Bu, yəni, olur sinus 2x bərabərdir. 1, 2x bərabər pi bölü 2 üstə gəlir 2 pn, x də bərabərdir pi bölü 4 üstə gələk pi n olur. B bəndi, yəni pi bölü 4 tənliyin köküdür. Bugünlük bu qədər. Diqqətinizə görə çox sağ olun. Bir daha bayramımız mübarək. Hər kəs isə yeni ildə can sağlığı uzun ömür. Bol-bol uğurlar arzu edirəm. Diqqətinizə görə çox sağ olun. Videonu bəyənməyi, kanala abunə olmağı və paylaşmayı unutmayın. Çox sağ olun.